Vaksinasiya prosesində yol verdikləri negatif hala görə 2 nəfər tibb işçinin müqaviləsinə xitam verilərək işdən kənarlaşdırılıb. Yayılan görüntüdə tibb işçisinin saxtakarlığa yol verərək peyvəndi vətəndaşa vurmadığı əks olunub. 2 həkim var içəridə. O bir həkim poliklinikanın həkimidir. Hoppala. Bildiğiniz kimi Azərbaycan Respublikasında vaksinasiya strategiyasına uyğun olaraq COVID-19 əleyhinə peyvəndləmə prosesi dövlət hesabına könüllü şəkildə davam edir. Qeyd edim ki, vaksinasiya prosesində yol verilən negatif halların qarşısını almaq məqsədi ilə aidiyyatı səhiyyə qurumları tərəfindən araşdırmalar da davam edir. Bakı şəhəri üzrə 14 nömrəli Birləşmiş Şəhər Xəstəxanasında çalışan 2 nəfər işdən kənarlaşdırılıb və onların əmək müqavilələrinə xitam verilib. Vaksinasiya prosesi zamanı baş verə biləcək negatif halların qarşısını almaq məqsədi ilə bütün səhiyyə qurumlarında araşdırmalar davam edəcək. Faktla bağlı hüquq mühafizə orqanlarına müraciət edilib. Göstərilmiş halların qarşısını almaq məqsədi ilə araşdırmalar davam edir və hüquq pozuntusuna yol verən tibb işçilər haqqında müvafiq tədbirlər görüləcək. Xatırladaq ki, bundan əvvəl vaksinasiya prosesini pozan ümumilikdə 12 nəfər işdən kənarlaşdırılıb və onların əmək müqavilələrinə xitam verilib.